Təəssüflər olsun ki, hər ötən il ölkədə boşanmaların sayı çoxalmaqdadır. Bunun nəticəsində uşaqlar bir çox problemlərlə rastlaşırlar ki, onlardan biri də ölkəni tərk etməklə bağlıdır. Əvvəla ondan başlayaq ki, ölkədə yeni doğulmuş uşaqlara doğum haqqında şəhadətnamə ilə bərabər şəxsiyyət vəsiqəsi də verilir. Onların ölkədən çıxması üçün xarici pasport mütləqdir. Mütləq olan daha bir hal isə buna valideynlərin icazəsidir. Ata-ana yoxsa onu övladlığa götürülənin qəyyumu və yaxud da ki, himayəçisi tərəfindən bu notarial qayda təsdiq olunmuş ərizəsi lazımdır ki, ölkədən çıxsın. Təbii ki, valideynlərin hər ikisinin icazəsi olmadan uşaqların ölkədən çıxmasına olan qadağa, uşaq alveri və digər mənfi hadisələrin qarşısının alınması yolunda yaxşı addımdır. Hətta beynəlxalq idman yarışları zamanı belə eyni qayda tətbiq olunur. Gənc idmançı 18 yaşına çatmamış uşaqlarımız var ki, beynəlxalq turnirlərə, beynəlxalq yarışlara gedirlər öz müəllimlərinin müşayiəti ilə valideynlər iştirak etmədən bu səfər zamanı. Bu zamanda hər iki valideynin ya həmin müəllimə, ya da sərbəst şəkildə ölkə sərhədini tərk etməsi barədə də notarial qaydada razılıq ərizələrinə ehtiyac olur. Hüquqşünas Tural Musayev bildirir ki, bu gün onlara uşağını ölkə xaricinə çıxararkən problemlə rastlaşan boşanmış valideynlər daha çox müraciət edir. Ötən illərlə müqayisədə bu cür müraciətlərin sayı çoxalıb. Çünki hal-hazırda, belə deyək, ailə institutunda Azərbaycanda get-gedə daha mənfiyə doğru gedir. Bunun boşanmaların sayında da görmək olur. Gördüyünüz bu xanım Aynur Babayevadır. Epilepsiya xəstəsi olan oğlunu xaricdə müalicə etdirmək istəsə də bunu eləyə bilmir. Çünki boşanma varsa, digər valideynin uşağın ölkədən çıxması üçün notarial qaydada razılığı lazımdır. Həyat yoldaşımdan ayrılmışam, rəsmi qaydada boşanmışıq. Məndə uşaq xəstə olduğuna görə mən onu Moskvaya müalicə aparmaq istəyirəm, amma hal-hazırda apara bilmirəm. Çünki alimentdən bağlı keçmiş həyat yoldaşım axtarışdadır. Ona görə, qaçıb gizləndiyinə görə etibarnamə mən ondan ala bilmirəm. Aynur Babayevanın yaşadığı problemdən belə bir sual ortaya çıxır. Valideynlərdən biri ya gizlənir, ya da elə qəsdən uşağının ölkədən çıxmasını istəmirsə, qanunla hansı addım atılmalıdır? Bunun üçün əlbəttə ki, məhkəməyə müraciət olunmalıdır. Məsələyə hüquqşünas Zaur Quliyev daha ətraflı izah verir. Uşağın ölkə xaricinə digər valideynin icazəsi olmadan çıxması barədə qətnamə qəbul olunması predmeti ilə iddia ərizəsi tərtib edərək yerli məhkəməyə müraciət etməklə nəticə etibarilə bu barədə bir qətnamə əldə edə bilər ki, bu zaman artıq digər valideynin, misal üçün atanın razılığı olmadan uşaq öz anası ilə ölkə xaricini tərk edə bilər. Zaur Quliyev həmçinin bildirir ki, bir valideynin icazəsi olmadan uşağın xaricə çıxması üçün məhkəmə prosesi qanunla maksimum 3 ay çəkə bilər. Lakin yubanma da istisna edilmir. Süni şəkildə prosesi uzatmaq üçün və yaxud da uşağın ölkə xaricinə getməsini əngəlləmək belə deyək də niyyəti ilə özü də hətta buna inanaraq apellyasiya şikayəti, hətta yuxarı instansiya Ali Məhkəməyə kassasiya şikayəti verməklə prosesi müəyyən qədər uzada bilirlər ki, bu da nəticə etibarilə maksimum 1 ilə qədər vaxt aparır. Sahibsiz Uşaqlara Kömək İctimai Birliyinin sədri Məlahət Abbasova bu tipli hadisələrlə çox rastlaşır. Valideynlər bəzən bir-birlərinə inad edirlər, uşaqları düşünmürlər. Qətiyyən, uşaq xəstədir, ən azından gəzməyə ehtiyacı var və s. və ləxra. Ana olsun, at olsun, fərqi yoxdur, ikisində də şamil olunub, icazə vermirlər. Görünən odur ki, boşanmış valideynlərdən biri prinsipə düşüb, uşağın xaricə getməsini yubatmaq istəsə, müəyyən qədər buna müvəffəq ola bilər. Bəlkə də buna görə cəzalar sərtləşsə, ya qanuna hər hansısa formada dəyişiklik edilsə yaxşı olar. Çünki valideynlər arasındakı intriqa və ya prinsiplər uşaqların həyatı bahasına başa gələ bilər.